Evvela salam. 18 yaşımda müharibəyə getdim. 416-cı Taganrog diviziyasında qulluq etmişəm. Bu diviziya xüsusilə azərbaycanlılar üçün yaradılmışdı. Almaniyada metro kimi yeraltı tunel var idi. Sovet əskərləri ora girib döyüşü davam etdirirdilər. Həmin gün minlərlə sovet əskəri məhv oldu. Berlin şəhərinə çatmağa az qalmışdı. Çoxuna heç güllə də dəymədi. Dunay çayını keçərkən elə çayda boğuldular. Dunay çox dərin idi. Mən də gördüm boğuluram, yapışdım rus komandirinin ayağından. O da məni söydü ki, burax ayağımı, bədənimdən tut. Dedim, hara buraxıram, bataram. Bizə 18 günlük ərzaq vermişdilər. Onları yeyib qurtarandan sonra az qalırdıq ki, torpaq yeyək. Jımıq yeyirdik. Qarğıdalını çiçik yeyirdilər. Qazaklar yerə tökülən kartof qabığında yeyirdilər. Çox çətin, dəhşətli günlər idi. Ukraynadan keçəndə Ukraynalı qadınlar bizə qatığı südü pulsuz verirdilər. Qadınlar corab, əlcək toxuyub göndərirdilər. Elə ev var idi ki, 4 oğul müharibəyə getmişdi və heç biri də qayıtmamışdı. Təkcə elə bizim kənddən 125 nəfər geri qayıtmadı. Berlin alınanda elə bil qiyamət günü idi. Silahların tüstüsündən səmanı belə görmək olmurdu. Göydən parça-parça insan əti tökülürdü. 9 mayı isə təzədən doğulduğumuz gün kimi qeyd edirdik. Çünki qələbəyə qədər düşünürdük ki, bugün sabah ölərik. Amma bir məqamı qeyd edim ki, şəhər sakinlərinin, yəni almanların bizim millətə xüsusi simpatiyası var idi. Deyirdilər, hansı millətdənsən? Cavab verirdi ki, müsəlmanam. Əskərlərin boynundan xüsusi dəmir medalyon asırdılar. Onun içində bizim haqqımızda məlumat olurdu ki, öləndə bilinsin bu kimin cəsədidir. May ayının ikisində ayağımdan ağır yaralandığımdan 1 il 6 ay hospitalda yatdım. Xəstəxanada mənə qulluq edən bir alman qızı ilə ailə həyatı qurdum. Azərbaycanlıyıq axı. Ancaq 1947-ci ildə mən sağalandan sonra alman qızını SSR-yə buraxmadılar. Onu elə qatardan məcbur düşürdülər. Ona görə Almaniyada qalmaq istəyirdim. Bura qayıdandan sonra isə 10 uşağım oldu, heç o qız da yadıma düşmədi. Təbii ki, bu sonuncu sözü yəqin ki, zarafatla deyib. Yəni, belə şey yaddan çıxa bilməz. Amma məni Hind filmlərində ki, iki insan baxışdısa və onlar evlənmədisə, bu təəccüblü gələrdi. İldirim çıxanda sonra uşaq olmadısa. Burada da azərbaycanlıysa, əgər xəstəxanada olubsa və ona hər hansı bir əcnəbi, yəni medsestra xidmət göstərəsən də ona bir himcim eləməyəsən, bu azərbaycanlı olmadın ki. Yaxşı eləmişsiniz. Biz sizinlə fəxr edirik, həm ona görə, həm də o bir işlərə görə. Əsgər marşı və biz davam edirik.